Yağmuru evimizə gəlin eləmək istəyirik. Mən sənə yalvarmamışım ki, mənim qapımı elçi gələsin. Cəmal elə sözlər dedi ki bizə. Bircə qapıdan qovmaqları qaldı. Qələt eləyir o, mən ondan danışam. Şəyən görəm. Gəmidə oturub gəmisiyle davet edirsiniz. Sən necə bu qədər rahat ola bilirsən? Kim dedi ki, mən rahatam? Bir də məni narahat eləmə. Bir də heç vaxt mənə yığma. Yox, bağışda bunu eləyə bilməyəcəm. Cəmal yaxşı həkimdir. Deyir, sabaha boş yer var, sənə yaza bilərəm. İstəyirəm, biləsən, məndən cavab gözləyir. Mən sənə cavabı demişəm. Sakitcə oturub, öləcəyim günü gözləyəcəm.